Vəsadətlərdən ancaq texniki bir vəsadət təmin olundu. O da iş materiallarının sürətincə verilməsi ilə bağlı vəsadətdir. Digər vəsadətlərimiz əsas olaraq təmin olunmadı. Bəxtiyar Hacıyev bildirdi, ümumiyyətlə cinayət işinin materiallarında Baş Prokurorun 28 sentyabr 2023-cü tarixli qərarı var. Həmin qərarla cinayət işinin istintaqının müddəti 16 aya qədər artırılıbdır. Halbuki Cinayət Prosesual Məcəlləsinin 218-ci maddəsinə görə ağır cinayətlər üzrə istintaqın maksimum müddəti 13 aydır. Yəni həmin qərar əsassız qəbul olunmuşdur. Biz də o vaxtı məhkəmələrə müraciət eləmişdik və məhkəmələr qeyd eləmiş ki, bizim ona baxmaq səlahiyyətimiz yoxdur. Amma bu məhkəmə ona baxmalıydı. Təəssüf ki, məhkəmə də baxmadı və bildirdi ki, gəlki istintaq dövründə buna münasibət bildirilibdir. Və ona görə Bəxtiyar bildirir ki, o heç bir hüquqi əsas olmadan saxlanıldığına görə siyasi bürov qismində saxlanılır və onun həbsinin də əsası hüquq müdafiəsiliyi fəaliyyətinə görə qisas almadır. Biz ümumiyyətlə Bəxtiyar Hacıyevin işində saxta sənədlər, anonim sənədlər təqdim ediblər və ittihamlar da həmin sənədin əsas sənədlər, belə deyək, qaraq sənədlər əsasında əsli bilinməyən, mənbəyi bilinməyən, ümumiyyətlə haradan əldə olunduğu bilinməyən və kimə məxsus olduğu bilinməyən sənədlər əsasında biz onların çıxarılmasını və cinayət işinə həmin hissədə xitam verilməsini tələb elədik. Məhkəmə o vəsadətimizdə hər hansı bir əsas gətirmədən təmin eləməli ki, bu məhkəmə baxışının predmetidir. Ona görə də məhkəmə baxışını təyin elədi 19 yanvara saat 14:00-a.